Yayı fürsət bilib səyahətə başlayanlar çoxdur. Xarici ölkələri səfər edənlərdir. Xarici ölkəyə gedənlərsə adətən təyyarə reisləri, dəmir yolu və ya şəxsi avtomobildən istifadə edirlər. O isə velosipedlə gəzintini üstün tutub. Məqsədi ekologiyanı qorumağa diqqət çəkməkdir. Azərbaycana səyahət edən İranlı velosəyyahın yolu İsmayıllıdan keçib. İranın Astara şəhərindən səyahətə başlayan velosəyyah əvvəlcə Lənkərandan Salyana, sonra isə paytaxt Bakıya gəlib. Bakıdan isə bölgələrə üz tutub. 2 gün ərzində velosipedlə hərəkətdə olan səyyahın növbəti dayanacağı İsmayıllı rayonu olub. Yol üstü Qobustan, Şamaxı rayonları ilə də tanış olub. O, həmçinin keçdiyi rayonların tarixi abidələri, milli adət-ənənələri ilə də tanış olmaq imkanı qazanır. İranlı qonaq bundan sonra Qəbələ və Gəncə şəhərlərini ziyarət etmək niyyətindədir. Azərbaycanda səfərini yekunlaşdırdıqdan sonra Gürcüstan və Türkiyəni gəzmək niyyətindədir. Velosəyyah Qafqaz gəzintisini Qaradəniz bölgəsinə dək davam etdirəcək. İsmailidə velosiped sürmək üçün rahat yolun və velosiped zavodunun olması mükəmməldir. Avtomobillərdən yox, velosipedlərdən istifadə edin. Hava da daxil olmaqla burada hər şey gözəldir. Hava eşliyində hər şey gözəldir.